Sponsor Apapeya. Azərbaycan Quş Əti Yumurta İstehsalçıları və İxracatçıları Assosiasiyasının İctimai Birliyi ölkəmizdə fəaliyyət göstərən quşçuluq təsərrüfatlarının böyük əksəriyyətini birləşdirən sahə assosiasiyasıdır. Birlik 2022-ci il fevral ayında Azərbaycan Quşçular Cəmiyyəti və Yumurta İstehsalçıları Birliyinin birləşməsi və yenidən təşkil olunması yolu ilə yaranıb. Birliyin əsas məqsədi quşçuluq təsərrüfatlarının dövlət və digər ictimai təşkilatlarla əlaqələrinin genişləndirilməsi, onların qarşılaşdığı çətinliklərin aradan qaldırılmasına dəstək vermək, vətəndaşlarda yerli quş əti və yumurta istehsalçılarına istehsal olunan məhsullara inamı artırmaqdır. Çarə axtarın. Çarəni təkcə sağlamlığımızda deyil, ümumiyyətlə qidalarımızda deyil, başqa sahələrdə də axtarırıq. Ən vacib olan sahələrdə axtarırıq. Bu günləri nə qədər insanlar məhz bu gün söhbət açacağımız problemlərin əziyyət çəkir. Evlərini sənətləşdirə bilmirlər, illərlə yaşadığı evi sənət ala bilmirlər. Başa düşürük, bəzisi var ki, riskli ərazidədir, onları anlayırıq. Amma elə evlər var ki, heç o risksiz ərazidədir, amma insan o yaşadığı evə qeydiyyata da düşə bilmir. İndi bu haqda bizim qonağımız daha ətraflı danışacaq və bizə aydınlıq gətirəcək ki, o niyələr, o səbəblər nədir? Qonağımızı təqdim edirəm, Adil Piriyev, hüquqşünas, Hüquq Departamenti, Hüquq və Konsaltik Şirkətinin rəhbəri. Adil bəy, xoş gəlmişsiniz. Xoş gördük, çox sağ olun. Adil bəy, bu günləri ölkədə, deyərdim ki, 500 mindən çoxdur, yəni yarım milyondan çox sənədsiz evlər var. Başa düşürük, bəziləri var ki, riskli ərazidədir, tutaq ki, orada qaz kəməri keçir, su kəməri keçir, ümumiyyətlə, işıq yəni, xətti keçir, bunları başa düşdük, yəni bunlar mübahisəlidir. Amma elə ərazilər var ki, illərlə 40 ilin evidir, 30 ilin evidir, 50 ilin evidir, amma adam ora qeydiyyata düşə bilmir, adam ora sənədləşdirə bilmir, özəlləşdirə bilmir, deyə bilmir ki, bu mülk mənimdir. Əslində bizim dövlət başçımız bunun haqqında dəfələrlə sərəncam imzalayıb ki, evlər təcili sənədləşdirilsin, evləri qaydasına salınsın, hər kəs öz evinə sahib çıxsın. Amma elə bir qurumlar var ki, bir ərəb zəngi kimi kəsiblər, deyək ki, bax, o, halbuki, hansı ki, o imzalama onların qələmlərindən gəlib keçəcək, onlar maniyə olurlar. Bəli. Ümumiyyətlə, yəni, bu nə vaxta qədər çəkəcək bu? Mən istəyirəm bu haqda bir məlumat edir, çünki çoxlarının yaralı yeridir. Buyurun. Qeyd etdiyiniz kimi, həmin torpa sahələrinə əlaqədar problemlər var, əlbəttə ki, və bu məsələ, ümumiyyətlə qeyd etmək istəyirəm ki, 1990-cı ildə, yəni SSRİ dövründə aqrar islahat həyata keçirildi və aqrar islahat nəticəsində pay torpaq qismində dövlət balansında olan 1600 ədəd torpaq sahəsi vətəndaşlara verildi. Vətəndaşlar əlbəttə ki, düzgün qaydada vurğuladınız ki, bütün uzun müddətdir, məsəl üçün, bələdiyyə balansında olan torpaq sahələri bələdiyyənin aktı, qərarı, kassa mədaxil orderinin qəbzi, plan çizgi olmasına baxmayaraq, vətəndaşlar bələdiyyədən müəyyən məbləğ ödəyərək almış olduqları torpaq sahəsini özəlləşdirməkdə çətinlik çəkirlər. Buna əsas səbəb, belə deyək, hansı ki, cənab prezidentimizin fərmanı da bundan əlaqədar olmuşdur ki, 2007-ci ilin dekabr ayının birinə tək bələdiyyədən alınmış torpaq sahələri özəlləşdirilə bilər, hansı ki, sənədlər qaydasında olduğu təqdirdə. Yenə təşkilatlamaq istəyirəm, orada hansı ki, bələdiyyənin qərarıdır, alqı-satqı aktıdır, kassa mədaxili orderinin qəbzi və plan çizgidir. Baxın, burada artıq müəyyən dövlət qurumları var ki, bəli, problemlər yaradır. Hansı ki, təqdim etmək istəyirəm şərti olaraq. Çox gözəl olar, bəli, buyurun. Baxın, Dövlət Torpaq və Xəritə Səymə Komitəsi. Bəli. Bu komitə, baxın, bu bələdiyyələr tərəfindən vətəndaşlara verilən torpaq sahəsi, hansı ki, burada 3 möhür olmalıdır. Bələdiyyənin möhürü, Memarlıq Tikinti Şöbəsinin və Dövlət Torpaq və Xəritə Səymə Komitəsinin. Bəli. Bu üç möhür olmadığı təqdirdə daşınmaz əmlak tərəfində müraciət olunduqda daşınmaz əmlak tərəfindən vətəndaşa imtina verilir. Və imtinanın əsas səbəbi maraqlıdır. Bundan ibarətdir ki, Dövlət Torpaq və Xəritə Cəymə Komitəsinin məsələn möhürü yoxdur. Amma halbuki Dövlət Torpaq və Xəritə Cəymə Komitəsi 2016-cı ildə ləğv olundu. Və bunun başqa bir alternativ hər hansı bir dövlət qurumunda yoxdur ki, vətəndaş tərəfindən əvəzi ödənilib alınan torpaq sahəsi təqdim olunsun sənədlər həmin quruma və möhür əsasını özəlləşdirilsin. Yəni, bu absurd bir məsələdir. Bəli, bəli. Və bunun da səbəbindən vətəndaşlar məcbur qalır, ya mütəxəssislərə müraciət edir və yaxud da ki, özləri tərəfindən müəyyən işlər aparılır.
imtina alınır. İmtina aldıqdan sonra inzibati qaydada məhkəməyə müraciət olunur və məhkəmə də müəyyən əlbəttə ki, vaxt itkisi həm də ki, müəyyən belə deyək. Etiraz edir. Çoxdan ümumiyyətlə bəli, etiraz edir. Bu qlobal bir problemdir. Mən məsləhət görürəm ki, bizdə hüquq və konsaltinq şirkəti olaraq torpa sahələrinin özəlləşməsinə əlaqədar işlər çoxdur. Biz hətta sənədləri qəbul etdikdən sonra sənədləri müəyyən ekspertiziyasına aparırıq. Lazım olduğu təqdirdə həmin ərazilərin koordinatlarının dəqiqləşdirilməsindən ötürü mütəxəssislər cəlb edirik. Bəli. Sorğular verilir və s. və s. Mən alqışlayıram. Və hər bir halda həmin bizim hərəkətlərimizdə hüquqi xidmət müqaviləsinə əsaslanır və müqavilə üzrə də biz Azərbaycanda belə deyək, sayılan şirkətlərdən biriyik ki, öhdəlik götürürük və zəmanət veririk. Alınmayan işlər şirkətimiz tərəfindən ümumiyyətlə götürülmür. Və müqaviləmizin şərtində də var ki, iş müsbət cəhətdən alınmadığı təqdirdə vətəndaş tərəfindən ödənilmiş olan xərc, müəyyən xərclər çıxılma şərti ilə onun özünə geri qaytarılır. Bizim bu yaxınlarda, məsəl üçün sizə bir misal çəkmək istəyirəm, hansı ki, torpaq sürüşmələri ilə əlaqədar da problemli məsələlər həddən artıq çoxdur. Bu məsələlər, bayaq sizə qeyd etdiyim kimi, 90-cı illərdə aqrar islahat keçirildikdən sonra, əlbəttə ki, 90-cı illərdə texnika o dərəcədə indiki kimi inkişaf etməməsi səbəbindən müəyyən torpa sahələri üst-üstə koordinatları düşür və yaxud da ki, vətəndaşa 5 sot verilib, vətəndaş hasara alıb 6 sotu və orada uzun müddətdir ki, hər hansı bir işlər aparır, fərdi yaşayış evi tikir və yaxud da əkinçiliklə məşğuldur və s. Belə olan təqdirdə bundan əlaqədar da ölkəmizin prezidentinin 2016-cı il tarixində 818 nömrəli fərmanı var ki, həmin texniki belə deyək, səhvlər aradan qaldırılsın və hal-hazırki dövrdə də, indiki zamanda da həmin məsələlərlə əlaqədar müvafiq dövlət qurumları işlərini davam elətdirir və 1 milyona yaxın texniki səhv aradan qaldırılıb. Amma yenə də bayaq təşkilatlar dediyim kimi 1 milyon 600 ədəd torpa sahəsi verilib və 600 min ədəd torpa sahəsi hələ də ki, müəyyən problemlər də üzləşir. Bundan daha bir əsas qlobal problemdir, məsələ mən belə hesab edirəm ki, vətəndaşların istər bələdiyə, istər dövlət balansında olan torpaq sahələrini kimdənsə etibarnamə əsasında almalarıdır. Etibarnamə ümumiyyətlə alqı satqını təsdiq edən bir sənəd deyil. Bildiyiniz kimi, müəyyən hərəkətlikləri, sənədləşmə işləri müəyyən müddət ərzində vətəndaşın etibar etdiyi digər bir şəxs tərəfindən yerinə yetirilməsi kimi başa düşülür. Lakin bizdə belə bir problemlərlə tez-tez rast gəlinir ki, vətəndaş hər hansı bir torpaq sahəsi gedir, görür, həmin torpaq sahəsini belə deyə, lordildə desə onların dilində aldı satqı etməkdən ötürü digər bir vətəndaşa müəyyən məbləğdə pul ödəyir, sonra həmin vətəndaş gedir, notarial qaydada etibarnamə verir. Biz neçə dəfə rastlaşmışıq. Müddətini də çox verir. Müddətini çox verməkdən söhbət oradan gedir ki, baxın, orada şəxs etibarnamə verdikdən bir dəqiqə sonra yenidən gedib, belə deyə, həmin etibarnaməni ləğv elətdirir. Və bu da həmin torpaq sahəsi, bəli, dırnaq arasında desə, alqı-satqı etmiş şəxs dələduzluğun növbəti qurbanlarından birinə çevrilmək artıq namizət olur. Burada da notarial qaydada ilkin alqı-satqı müqavilələri, daha sonradan digər normal alqı-satqı, bağışlama və s. Yəni, bunlar olmadığı təqdirdə etibarnamə, yenə də təşkilatlayıram, alqı-satqı demək deyil. Və bu səbəblərdən də məhkəmələrdə bu tipli məsələlərlə əlaqədar yük həddindən artıq çoxdur. Bizə müraciət edən vətəndaşlar bununla əlaqədar digər məsələlərə nisbətən daha çoxdur. Hansı ki, müəyyən məbləğdə pul verilir, sonra həmin torpa sahəsi bu gün ona, sabahı üçün başqasına satılır və s. və s. Adil bəy, mən burada istəyirəm söhbəti müdaxilə edim. Siz təsəvvür edin, mən tanıdıqlarımdan var, yenə deyirəm, risksiz ərazidə bunun mülkü var, torpağı var, içində evi də var və uzun müddətdə orada yaşayır. Amma ora sənəd almaq üçün, yəni ora bir çıxarış almaq üçün və yaxud da ora ümumiyyətlə qeydiyyata düşmək üçün müəyyən bir adamlar var ki, yəni ortalıqda onlar rəsmi adamlar deyil. Bəli, bəli, bəli. Mütləq onlara baxım görüm eləməlidirlər, rüşvət verməlidirlər, adam tapmalıdırlar. Çünki elə bil ki, bu etap bu cür formalaşıb. Onların qələmlərinin altından keçməmiş o sənəd almaq mümkün deyil. Və elə bir çətinliklə, elə bir labirintdən keçir ki,
Yəni zülm çəkir insanlar. Onların özü də bir dələduzdur. Birinci növbədə günahı görürən vətəndaşın özündə. Baxın bizə, mən sizə misallar çəkəcəm reallıqlardan. Vətəndaş müraciət edir, müəyyən məbləğ ad çəkməsin, kimlərəsə verdiyini, həmin şəxslərin sənəd verdiyini, daha sonradan sənədi yoxlatdığını, arxivdə həmin sənədin olmadığını bildirir və dələduzluğa məruz qalmasına qədər bizə müraciət edir. Lakin bizim götürdüyümüz işlərdə mütəxəssislərdən söhbət gedir, istər şirkət olaraq olsun, istər vəkillər və s. Mütəxəssislər tərəfindən artıq müəyyən sənədlərə baxış keçirdikdən sonra artıq orada 100% tam əminliklə vətəndaşa söz verilə bilir ki, bu iş belə deyək, torpaq sahəsinin sənədləşməsi reallaşa bilər, yoxsa yox. Vətəndaşların bəzilərində haqlı şəkildə güvən yoxdur, bəziləri istəyir ki, heç bir xərci çıxmasın, bəziləri də istəyir ki, özü həll eləsin, amma... Mən həmşə qeyd edirəm ki, bizim ən yəni, mənfi cəhətimiz bax budur. Bəli. Necə ki, xarici ölkələrdə özünüzə bilirsiniz. Hər bir ailənin bəli, həkim olduğu kimi bəli. Hər ailəndə hüquqşünası var. Lakin bizdə təəssüflər olsun ki, o inkişaf etməyib, yəqin ki, gələcək zamanlarda ümid müsbət edir. Həllini tapar. Mütəxəssislərə başlıca müraciət olunmalıdır. Mütəxəssislər tərəfindən doğru düzgün işlər aparılmalıdır. Düzdür, sənədləşmə işləri qanunvericiliyimizdə də var ki, adi ərizələr, müraciətlərə baxılıb cavab verilmə müddəti 30 iş günüdür. Yəni, buna deməkdə səbəbim, məqsədim odur ki, müəyyən müddət aparır. Məhkəməni də ora daxil eləsə, orta hesabından bir ilə yaxın vaxt aparır. Lakin əsas nəticədən söhbət gedirsə, nəticə əlbəttə ki, baxın, yenə deyirəm, bizim tərəfimizdən aparılan işlərin hər biri fakt, sübutla məhkəmə qərarlarımız, məhkəməyə qədər aparılan iki etaplı sənədləşmə işlərimiz və s. Hamısı vətəndaşlara tam şəffaf şəkildə təqdim olunur, ondan sonra işə başlanılır, vətəndaşın razılığı ilə. Mən çox istəyərdim ki, həqiqətən bu cür şirkətlər mövcud olsun, çox olsun. Çünki insanların hüquqlarını qorusunlar. Çünki insanlar bilsin, biz öyrəşmişik o aradakı o dəllallara etibar edək. Mən təşarsızlıq kimi çıxmasın. Yenə də ümumiyyətlə biz çalışmalıyıq ki, İstər hüquq sahəsində çalışanlar olsun, istər sizin sahə, istər digər. Bizim başlıca belə deyək, hüquqi cəhətdən vətəndaşlarda etibarlılıq yaratdıqdan sonra, yəni vətəndaş nəyə görə gedib başqa yolları əl atmalıdır? Bəli. Biz də buna görə, baxın bizim şirkətimizin də əsas belə deyək də öncəlik məsələlərimizdən biri vətəndaşlarda belə deyək, İnamın yaradılması məsələsidir. Ona görə də mən əvvəldə vurğuladım, biz ümumiyyətlə birinci növbədə baxırıq. Əgər həmin məsələlər qanun cəhətdən, hüquq sahəsi barəsində alınan məsələdirsə, biz tam zəmanətdə müqavilə ilə xidmət göstəririk. Bu da bir növü belə deyək də vətəndaşlar deyək, bizdən işləyənlər bizim işimizə bələddirlər, hal-hazırda icraatda olan işlərimiz də çoxdur, həddindən artıq. Yəni, başlıca işimiz məncə sizdə, bizdə olmalı. Riskli ərazidə olan evlərin aqibəti necə olur? Riskli ərazidə olan evlərin aqibəti ilə əlaqədar, mən baxın, bayaq dedim, yəni təşərləyirəm ki, artıq 2016-cı il tarixindən bu tərəfə həmin məsələlərin aqibəti komissiya yaradılıb və komissiya həmin məsələlər üzərində işləyir, hal-hazırda da iş edir. Həmin torpa sahələrinin kateqoriyası, risk kateqoriyalarına bölünür, hansı ki, elə bir ərazi sahə var ki, sürüşmə zonasıdır və yaxud da həmin sahədə yerləşən evlər digər bir əraziyə köçürülür, dövlət tərəfindən vətəndaş torpağının təmin olunması, evinə təmin olunması bəli. Və s. Və bunlar nəzərə alınır. Amma qaldı ki, elə biz təyinatdan da mən istəyirəm bir şey vurğulayım ki, kənd təsarifat təyinatlı torpaq sahələri Yəni, torpaq sahələri ümumiyyətlə 7 kateqoriya bölünür. Bunlardan ən böyük ərazisi olan kənd təsərrüfat təyinatlı torpaq sahələri. Bəli. Və vətəndaşlarda əsas problemin məsələlərdən də biri də budur ki, kənd təsərrüfat təyinatlı torpaq sahəsini, bayaq mən sizə dediyim qaydada, dırnaq arası alqı-satqı etibarnamə ilə edir, müəyyən məbləğdə, hətta yüksək məbləğlərdə xərc çəkilir, orada kimlərəsə, belə deyək, kənardan pullar verilmə şərti ilə evlər inşa edilir, hansı ki, icazə verilsin deyə. Ev inşa ediləndən sonra artıq özəlləşmə mərhələsində vətəndaş birdən müdəfkirlər, mən bura özəlləşdirim, daha sonra da evi. Və məlum olur ki, ev inşa etdiyi torpaq sahəsi kənd təsərrüfat təyinatlı torpaq sahəsidir. Bəli.
Və qanunvericiliyimizdə də qeyd olunur ki, torpa sahələri ümumiyyətlə təyinat üzrə istifadə olunmalıdır. Sponsor Apapeya. Sponsor Apapeya. Kənd təsərrüfat təyinatlı torpaq sahəsinin üzərində fərdi yaşayış evinin inşa edilməsi qanuna ziddir. Ona icazə verənlər də cəzalanmalıdır, hansı ki, çoxlu cəzalanmalıdır. Bəli. Və burada yenə də həm maddi, həm mənəvi, həm də vaxt cəhətdən ziyana düşən vətəndaş olur. Təbii ki. Həm vətəndaşın pulu gedir. Trend odur. Bəli, həm bilirsiniz, səhər üçün hər hansı bir qanun vericisi dəyişiklik oldu. Kənd təsərrüfat təyinatlı torpa sahələri üzərində inşa edilmiş fərdi yaşayış evinin sökülməsinə əlaqədar qərar qəbul olunsa, artıq vətəndaş hüquqi cəhətdən heç bir şey edə bilməyəcək. Bu halların da qarşısının alınmasından ötürü bizə, məsəl üçün, müraciət edir, hətta torpa sahəsi almaq istəyən vətəndaşlar da müraciət edir bizə ki, birinci yoxlayaq, bəlkə müəyyən bələdiyyə sədirləri də, yəqin ki, siz bilirsiniz, məsələlərlə əlaqədar istintaqa cəlb olunub, barələrində cinayət işi açılıb, hansı ki, burada, məsəl üçün, sizə deyim, torpa sahəsi satılır, torpa sahəsi eyni sənədlə, eyni tarixli sənədlə, belə deyək, eyni mövzuyla 4-5 nəfərə satılır. Düzdür. Səhər üçün də vətəndaş yenə deyirəm və orada da ümumiyyətlə, praktikada da görünür ki, birinci, belə deyək, torpaq sahəsini kim alırsa üstünlük onundur. Artıq ikinci, üçüncü, dördüncü, beşinci vətəndaş dəlazlığın qurbanı olur, heç özü də bilmir ki, neynəsin. Hüquq mühafizə orqanı, prokurorluq, axırda gəlir məhkəmə, məhkəmədə də nə qədər çəkişmələr gedir. Və nəticəsi, yəni, bəlli olmayan bir işlərdir, belə deyək. Bir məsələni nəzərinizə çatdıram, hansı ki, tikinti işi ilə əlaqədar. Baxın, vurğuluyursunuz ki, vətəndaş tikinti torpa sahəsi üzərində fərdi yaşayış evi inşa etdiyi təqdirdə gələk müəyyən yerlərə getsin. Bəli, bəli. Müəyyən hərəkətlər olsun ki, ona icazə verilsin. Ancaq bizim qanunvericiliyimiz bunu tələb etmir. Qanunvericiliyimiz qeyd olunub ki, müvafiq tikinti məcəlləsində də var ki, hündürlüyü 12 metrdən çox olmayan, mərtəbəsi 3-dən çox olmayan, aşınımları 6 metr və s. Yəni, normalar çərçivəsində fərdi yaşayış evinin birinci növbədə planı hazırlanır. Fərdi yaşayış evi harada tikiləcəksə, həmin torpaq sahəsinin, sahibinin, belə deyim, şəxsiyyət vəsiqəsinin notarial qaydada təsdiq olmuş qısırı surəti, torpaq sahəsinin çıxarışının qısırı surəti və plan layihəyə göndərilir. Məlumat xarakterli icra hakimiyyətinə daşınma zəmanəti və 30 gün müddətində gözlənilir. Ayrıca onlar tərəfindən etiraz olunmadığı təqdirdə artıq belə deyək, əlavə icazəyə ehtiyac yoxdur. Bəli. Vətəndaş tam sərbəst şəkildə təqdim etdiyi, təsdiqlətdiyi layihəyə uyğun öz evini belə deyək də inşa fərdi yaşayış evini inşa edə bilər. Amma bir tərəfdən də mən belə deyə bilərəm ki, və yenə də düzdür, vətəndaş, hər bir vətəndaş hüquqşünas deyil, amma istər fərdi yaşayış evi, istər digər məsələlərdə, sənədləşmə işlərinə əlaqədar vətəndaşlar hər hansı bir addım atmaq istədiyi təqdirdə qanunvericiliyimizə nəzər yetirsələr, bu onların xeyirlərinə olacaq əlbəttə ki. Adil bəy, çox sağ olun məlumat verdiyinizə görə. Bu geniş bir mövzudur. Mən istəyirəm yenə bu haqda bir dəfə danışaq. Çox təəssüf ki, vaxtımız buna imkan vermədi. Və mən buradan üzümü tutub, mən tamaşaçılara deyirəm. Bu günləri sizin başınıza fırlanan o dəllallardan uzaq olun. Ümumiyyətlə, sağlam düşünməyi bacarın. Sağlam düşünün ki, bu dəllalın heç bir rəsmi sənəti yoxdursa, o sənin gedib hardansa bir sənət alırsa, sabah o sənətdə bir problem olarsa, inanın o yaxasını çəkib kənarda qoyacaq və yenə də siz qalacaqsınız pis gündə. Ona görə də mən bu gün alqış deyirəm. Adil bəy, həqiqətən təşəkkür edirəm ki, bu günləri bax belə bir vacib bir məqamda, ehtiyac duyulan bir vaxtda ki, siz bu şirkətlərini yəni təsis etmisiniz. Həqiqətən təşəkkürlər düşür sizə. Siz hüquq və konsalting şirkətinə müraciət edə bilərsiniz və rəsmi qaydada sənədlərinizi ələ ala bilərsiniz. Məqsədimiz gördüyümüzü, bildiyimizi sizlərlə bölüşməkdir. Yəni məlumatlandırmaqdır. Nəyin xeyirli, nəyin zərərli olduğunu sizlərə bildirməkdir. Buna görə biz bura mütəxəssis dəvət edirik, biz burada sınaqlar keçirdirik və deyirik, baxın, bu ziyandır, bu xeyirdir.
Və istəyirik ki, siz sağlam qidalanasınız. Biz istəyirik ki, siz ümumiyyətlə sağlam düşünəsiniz. Hər hansı bir şey yanaşanda sağlam düşüncə ilə yanaşasınız. Təsəvvür edin, indi heç birimizin ağlınıza gəlməyəcək bir şey haqqında danışacağım. Şəxsən, mənim özüm də bu yaxınlarda bu haqda bilmişəm və həmən o bildiyimi sizlərlə mütləq özümə borc bilmişəm ki, onu bölüşüm. Təsəvvür edin, bitki yağı haqqında danışmaq istəyirəm. Təsəvvür edin, bitki yağı, istənilən bir bitki yağı, istər bu marketlərdən alınmış olsun və istər soyuq, sıxın bitki yağları. Bunlarla biz bir xeyrə yemək bişirəndə, ümumiyyətlə o yeməyi ikinci dəfə təkrar, yəni qızdırmaq səndəm olmaz imiş. O 15 dəqiqə qaynadıqda, yəni 15 dəqiqədən sonra istənilən bitki yağı mütləq kanserogen maddələr yaradır. Yəni, insan orqanizmində birbaşa xəstəlik yaradan yəni, maddələr meydana gəlir. Biz də mütləq buna əməl etməliyik. Təbii ki, biz bugün çox xörəklərimizi bitki yağı ilə hazırlayırıq və düşünürük ki, daha sağlamdır. Yəni, gedib marketlərdə mənşəyi bilinməyən yağlardandırsa, ən azından bitki yağı daha yaxşı, xeyirlidir deyə düşünüb, onlarla xörək bişiririk, amma o xörək bişirdiyimiz anda yediyimiz qədər bişirmək lazımdır. Və onu artıq saxlayıb, ikinci dəfə onu isidəndə, qızdıranda və yaxud təkrar onu qaynadanda o artıq orqanizmə çox güclü fəsadlar verir. Yəni, çox pis təsir edir və xəstəliklərə birbaşa səbəb olur. Bunun üçün ən sağlamı, təbii ki, kərəyağ, sağlam kərəyağ bu mütləqdir. Bu, heç bir fəsadı yoxdur. Yenə deyirəm, o da qədərindən biraz artıq olarsa, onun da öz fəsadları var. Baxmayaraq ki, təbiidir, baxmayaraq ki, sağlam qidadır, amma o da öz qədərində yaxşıdır. Biraz qədərindən artıq oldu, artıq insanlarda ümumiyyətlə çox pis yəni, fəsad verir orqanizmdə və ən gözəli isə, ən gözəli isə quyruq yağıdır. Bax, bunu mən sizə tam əminliklə deyirəm. Həm tərkibində bu günləri biz ala bilmədiyimiz, yəni bu günləri biz dərmanlara üz tutduğumuz D vitamin, həmin o quyruq yağında o qədər zəngindir ki, təsəvvür edin, biz dərmanlarla öz orqanizmimizdə çatışmayan D vitaminini müvəqqəti olaraq bərpa edə bilirik. Yenə deyirəm, dərman vasitəsilə müvəqqəti olaraq D vitamini orqanizm üçün bərpa edə bilirik. Amma quyruq yağı orqanizmin o D vitamin balansını tənzimləyir. Yəni, orqanizm il boyu o alacağı D vitamini, o quyruq yağı onu bərpa edir. Ona görə quyruq yağından ümumiyyətlə istifadə edəndə nə o kökəlmə yaradır, nə o damarlarda tıxarçılıq yaradır, nə ümumiyyətlə heç bir fəsadı yoxdur və bundan qabaq nənələrimiz də yeməkləri quyruq yağı ilə pişirirdilər ki, ona görə də uzun ömürlüydülər. Bax, səbəbi də məhz buydu. Bu günləri quyruq yağı təbii ki, çoxumuz yeyə bilmirik. Mənim özüm də onu qəbul edə bilmirəm, çünki qəribə bir qoxusu var və o qoxu imkan vermir ki, biz onunla xörək bişirə bilmirik, biz ondan qidalanaq. Amma bunun da çarəsi var. Heç nə yox, bircə dilim quyruq yağını əridəndə, bircə dilim alma içinə atsaq, o bütün qoxunu yox edir və çox təbii, çox yaxşı, çox yəni ürəyə yatan bir qoxu yaradır ki, biz də bunun rahatlıqla istifadə edə bilərik. Bax, bu da mənim sizə bir məsləhətim və siz də bildiyiniz, sizin də məsləhət bildiyiniz, yəni öyrəndiyiniz, bəlkə elə şey var ki, siz bilirsiniz, mən bilmirəm. Təbii ki, siz də onu mənimlə bölüşə bilərsiniz, sosial hesablarımız aktivdir, yazın, biz də onu buradan bilməyənlərə çatıraq. Şəkərli diabet xəstəliyindən danışacaq. Əslində, şəkərli diabetin niyə yarandığını, hansı səbəblərdən meydana gəldiyindən danışmayacaq. Çünki məlumdur, hər kəs bilir ki, bu artıq qidalardan və yaşadığı stresdən, depresiyadan, ümumiyyətlə yaşayış tərzindən asılıdır. Amma bu şəkərli diabet bu qədər artırsa, uşaqdan böyüyə, hər kəsdə varsa, demək ki, bunun qarşısı mütləq və mütləq alınmalıdır. Bu, hansı yollarla alınacaq, onu bizim qonağımız danışacaq. Ulduz Hüseynova, fitoterapeut. Ulduz xanım artıq hər kəs tanıyır. Bənövşə Yaşıl Apteki rəhbəri. Ulduz xanım, xoş gəlmişsiniz. Ulduz xanım, mən balaca uşaq idim, mənim yadımdadır. Onda mənim anam tibb işçisi idi. Demişdi ki, flankəsin flankəsi şəkərli diabet xəstəsi, yaşlı bir kişi idi. Onda çox qəribə gəlmişdi. Yəni, şəkərli diabet nə olan şeydir, bu nə xəstəlikdir? Çünki o qədər az idi ki, o qədər nadir bir xəstəlik idi ki, hər kəsə maraqlı idi o xəstəlik haqqında bir məlumat öyrənmək. İndi,
Təsəvvürünüzə gətirin ki, körpə uşaq doğulanda şəkərli diabet xəstəliyi ilə doğulur. Diabet haqqında hamı bilir. Yəni, bu əsasən şəkərli diabet xroniki xəstəlikdir. Bu da karbohidrat mübadiləsinin pozulmasıdır. Bəli. Yəni, səbəb nədir? Şəkərin yanmasında iştirak edən əsas bilirik ki, insulindir. Mədəaltı bəzinin ifraz etdiyi insulin. Bəzən olur ki, bu insulinin miqdarı normadan az olur. Yəni, mədəaltı bəzin normal insulin ifraz edə bilmir və ona görə də şəkərin hamısı yana bilmir. Xüsusən də şəkər çox qəbul etdikdə hamısı parçalana bilmir və qanda yığılır, qalır. Artıq şəkər xəstəliyi başlayır. Buna birinci tip şəkərli diabetlər aiddir. Bir də bəzən olur ki, mədəaltı bəz normaldır, şəkərin insulinin normal ifraz edir, amma insulin hüceyrələr tərəfindən mənimsənilə bilmir. Və ona görə də yenə də şəkərin yanması baş vermir, axıra qədər parçalanma getmir, yenə şəkər qanda yığılıb qalır və şəkər xəstəliyi əmrə gəlir. Bu, ikinci tip diabetdir. Düzdür, əvvəl deyirlər, birinci tip diabet cavanlarda olur, ikinci yaşlarda. İndi fərqi yoxdur. Hamısı qarışıb bir-birinə. İnsulin dirənçliyi nədir, Uluslan? Bax, elə həmindir. İnsulin dirənçliyi... Birinci tip dediyiniz? Yox, ikinci dediyim. Yəni, insulin normal ifraz olunur, amma insulin hüceyrələr tərəfindən mənimsənilə bilmir, qəbul olunmur. İnsulin normaldır, amma o gedib hüceyrələr onu qəbulləmir ki, şəkərin mübadiləsində iştirak eləsin, şəkəri parçalasın. Bəli. Bax, o insulin dirənci odur. Yəni, insulin var, amma ki, şəkər parçalanmır, şəkər yanmır. Bunun da, yəni, hamısında, bu da şəkər xəstəliyidir, yəni, hamısının səbəbləri var. Əvvəllər belə idi ki, şəkər xəstəliyi çox az olurdu və şəkərli xəstələr də az yaşayırdılar. Yəni, 30-cu illərə qədər haradasa onların ömrü 15-18 il idi. 40-cı illərdə deyirlər ki, 20 il yaşaya bilirdi şəkərli xəstələr. Sonra qalxdı 30-38-ə, indi 50-60 il şəkərli xəstələr bu xəstəliklə yaşaya bilirlər. İndi şəkər xəstələrini artıq xəstəlik... Həyat tərzinə çöndür. Əslində, onun xaricdə başqa ölkələrdə bu xəstəlik deyil. Bəli, həyat tərzidir. Həyat tərzidir. Çünki gündəlik mütləq müəyyən pəhrizlərə riayət eləməlisən, mütləq. Məsələn, nədən o şəkərdən hansı orqanlar əziyyət çəkirsə, Elə problem də onda. Bəli, fikrin o orqanlarda olmalıdır. Şəkərin yaranmasına səbəb birinci növbədə stres faktordur. Stres elə bütün xəstəliklərin yaranmasında birincidə durur. Elə eyni zamanda şəkərin də yaranmasında birincidə durur. İkinci, pəhriz qidalanma pozuntusudur, mübadilənin pozulmasıdır. Bir zərərli qidalar hal-hazırda marketlərdə satılan o qatqılı, kimyəvi qatqılı qidalar. Birbaşa şəkəri yaradacaq, onlardır. Onlardır ki, elə mədəaltı vəzidə körüyürlər, qaraciyərdə körüyürlər və onların gücü çatır ki... Əsasda damar, ürək. Bəli, mübadilə axıra qədər geçsin. Və şəkər xəstələrdə nədən əziyyət çəkirlər? Birinci növbədə şəkər xəstələri fikir verməlidirlər damarlarına. Niyə görə? Çünki bütün işi görən damarlardır. Yəni, damarlarda, qanda ümumiyyətlə şəkərin miqdarı artıq olduqda, o artıq onda özüllük, sıvaşqanlıq da artır. Yəni, biz tutaq ki, hər hansı bir boruda biri var adi su töküsən, yəni bir qaşıq, iki qaşıq şəkər, amma bir də var şərbət edib töküsən. O su borunun yavaş-yavaş şərbət divarlarına yapışacaq, ərpəmələ gələcək, kirəşlənmə olur və damarlar başlayır tutulmağa. Və orqanlara həmin damarlar gedib çata bilmir, qidalana bilmir. Ona görə də bundan ətraflar əziyyət çəkir. Bax, o qan dövranı pozunluğu məsələ buna deyirlər. Ona görə kimdə şəkər xəstələri varsa, ehtiyatlı olmalıdır ətraflardan. Çünki birinci növbədə qan dövranı pozulduqda ucqar ətraflar əziyyət çəkir. Buna aiddə ayaqlar, əllər, qollar və başqa orqanlar var ki, bax, onlar da ucqar orqanlardır. Başın özüdür, yəni o da elə ucqar orqanlardan, başda keymələr olur. Ona görə də ona fikir verməlilər və mütləq qan dövranına qarşı tədbirlər görülməlidir. Tədbirlər nə deməkdir? Birinci növbədə yenə qidalanma, pəhriz, yəni şəkəri menyudan çıxartmaq lazımdır, onun əvəzedicilərindən istifadə etmək lazımdır. Endokrinoloqa, yəni ilk öncə nə qədər tez geçsən, o qədər xəstəlikdən ya yan keçə də bilərsən və yaxudsa xəstəlik səndə artıq normal qaydada gedəcək, yəni artmayacaq. Endokrinoloqa müraciət etmək lazımdır, vaxtlı-vaxtında müayinələrə getmək lazımdır. Damarlar yoxlanmalıdır. İkinci əziyyət çəkən orqan böyrəklərdir. Elə böyrəklərə də səbəb həmin o damarlardır. Çünki ən böyük, ən intensiv qan dövranı olan, xüsusən kiçik belə kapilyar qan dövranı olan böyrəklərimizdir.
ən intensiv və ən böyük sahəyə malik. Və orada da, o damarlarda da yenə şəkərin miqdarı, qanda şəkərin miqdarı yüksək olduqda kapillarlarda da suvaşqanlıq yaranır. Kapillarlarda da qan dövranı pozulur böyrək kapillarlarında və böyrəklər əziyyət çəkir. Böyrək öz işini görə bilmir. Böyrək o filtrasiyanı edə bilmir. Filtrasiyanı o damar şəbəkəsi vasitəsilə eləyirdi böyrək bayaqdan. Amma indi ki gücü çatmır, qan orada yaxşı dövrə eləyə bilmir, başlayır artıq. Bir də deyirlər qanda ki, kreatin artmağa. Bir də deyirlər ki, məsələn, qanda şəkərin miqdarı və sidikdə şəkərin miqdarı. Məsələn, bunların göstəriciləri var. Əslində bilmirəm, mən onu siz daha dəqiq bilirsiniz. Olan hansının çox olmağı daha təhlükəlidir? Qanda mı şəkər miqdarı? Əsas qanda götürülür. Nəyə görə? Qanda əgər barmaqdan götürüldükdə şəkərin miqdarı 3.5-dən 5.5-ə qədərdir. Ondan bir balaca yuxarı oldu, bu deməkdir ki, şəkərə meyillisən. Sponsor Apapeya. Sponsor Apapeya. Amma Venadan götürdükdə isə 6.1-ə qədər normadır. Və 6.1-dən lap artıq oldu 6.2 və yaxud da elə 6.1-in olması özü artıq şəkərə meyillik deməkdir. Bəli. Yəni vaxtında bunun üstünə düşmək lazımdır. Amma sidikdə onu dalbadal vermək lazımdır. Bəzən olur ki, sidikdə şəkərin miqdarı artır, bəzən olur ki, normaya gələ bilir. Onu deyəsən, neçə günləri yığılır. Bəli, yığırlar, elə şəkəri yoxlayanda da 3 aylıq orada şəkəri yoxlamaq lazımdır. Onu mütləq endokrinoloqa gedəndən sonra dəqiqləşdirir ki, bu səndə keçicidir və yaxud artıq şəkər xəstəliyi səndə başlayır. Bəzən olur, stresdən olur, keçicidir. Müəyyən bir xəstəlikdən olur, sonra yəni, keçir gedir. Sıçrama baş verir, bəli, sonra yerinə qayıdır. Yerinə qayıdır, o yerinə qayıtmaq üçün də həmin o durğunluğu bədəndən götürmək lazımdır. Aha, necə edək ki, ən azından yoxlatmasaq da, heç olmasa onu biraz, necə deyim, qarantiya alsın ki, mən biraz bundan uzaqam. Bax, bu otlardan istəyirəm danışasın, bayaqdan fikrim qalıb. İstifadə etsinlər birinci növbədə, yəni kim istəmir şəkərə çox yağlı yiyənlər istifadə etsinlər, alma sirkəsindən istifadə etsinlər. Eynə. Zəncəfildən istifadə etsinlər, sonra zirincdən istifadə etsinlər. Zirinc aş yeyiləcək, düyü yeyiləcək, mütləq zirinc qoymaq lazımdır. Ya elə düyünün üzərini səpmək lazımdır ki, heç olmasa biraz o yağı... Həm dadı verir, həm də yağı öldürsün biraz. Yəni əbəs yerə deyil ki, əvvəl yeməklərin yanında, o yağlı yeməklərin yanında mütləq sirkə qoyulurdu, abquralar qoyulurdu. Sonra sarımsaq qoyulurdu. Deməli, zirinc o yağı öldürür. Bəli, onlar hamısı o bədənə yedən o əlavə yağı, piyi onlar öldürürlər. Yəni, qoymurlar ki, lipidlər çöksün, qalsın bədəndə, təmizləyirlər. Elə şəkərin yaranmasında da əsas rol odur. Lipidlər artır, mədatı vəzin funksiyasını zəiflədir, insulinin ifrazı azalır. Baxam, sonra gedir, çıxır. Darçından istifadə olunsun. Niyə görə əvvəllər də quymağı verirdilər, axı yağlı hazırlanmalıdır. Üzərinə darçın səpirdilər. Elə darçın səpilir ki, həzm yaxşı geçsin, darçın özü də şəkəri salır. Darçın özü mədaltı vəzin fermentlərinin hamısının aktivliyini artırır. Hətta darçını qatığa qatıb bəli. Yiyəndə daha şəkəri gözəl salır, effekt verir. Bəli. Ona görə bax, bunlardan istifadə etmək lazımdır. Gündəlik. Darçın özü çox ziyansız bir şeydir, şəkər xəstələri. Elə evdə hamıda. Mütləq, nəsə, elə südlü sıyıq bişirəndə də üzərinə darçın səpmək olar, yəni uşaqlara verəndə də qoy, əvvəldən vərdiş eləsinlər uşaqlar, bu darçınla yeməyi öyrənsinlər, sarımsaqla yeməyi, sarımsaq həmişə yemək olmur, zəncəfildən istifadə etməyi öyrənsinlər və bitkilərdən istifadə etməyi öyrənsinlər. Ulusam, siz nə düzəldirsiniz? Ümumiyyətlə, bax, tutaq ki, mən öz yoxlatmamışam, məsəl üçün deyirəm, heç mən bilmirəm, məndə nə var, nə yox. Siz nəyi məsləhət bilirsiniz, nəyiniz var ki, mən ondan gündəlik qəbul edeyim, özümü ən azından bir sığortalayım ki, bir şəkər, yəni... Şəkəri salan bitkilərimiz var. Aha. Mən bu bitkilərdən, məsələn, vaciblərini gətirmişəm. Bundan sonra mən hər verilişdə bir-iki resept deyəcəm, qoy insanlar yazsınlar, bəli, özləri eləsinlər. Bəli, biri çəpişotudur, bundan istifadə etmək olar. Tək dəq dəmliyi bitmək olar. Onu bəli, çəpişotu çox qəşək, qanda şəkərin miqdarını aşağı salır. Bax, bu pitrax bitkisinin yarpaqlarıdır. Bu bütün mübadilə proseslərini normallayır. Qaraciyərə də xeyirdir, mədaltı bəzə də xeyirdir, lipid mübadiləsində tənzimləyir, karbohidrat mübadiləsində. Çox gözəl bitkidir, hətta onkoloji xəstəliklərə də xeyirdir. Pitraq bu, yumuru mor rəngdə olur, tikanlı-tikanlı, odur? Yox, o başqa növüdür. Pitrağın, bu at pitrağının yarpağıdır, növü çoxdur. At pitrağı biraz hündür olur və onun kökləri də çox istifadə olunur, yarpaqları da. Bu yarpaqlarıdır, şəkərin, kökləri də şəkərin miqdarını aşağı salır, yarpaqları da. Həm də qaraciyərə, maddələr mübadiləsinə çox xeyirdir.
Bax, bu aslan pəncəsidir. Aha. Aslan pəncəsi də qanda şəkərin miqdarını aşağı salır. Xüsusən də yəni şəkərin yaranmasının bir səbəbi də, yəni şəkər riski qadınlarda kimlərdə olur? Yumurtalarında kistə olanlarda, yumurtalığın fəaliyyəti zəif olanlarda olur ki, aslan pəncəsi onlara çox kömək edir. Endokrin sistemində, xüsusən zob xəstəliklərində. Bəli. Ona görə biz qadınlara, çünki kişilərdə indi zob xəstəliyi az olur, qadınlarda daha Bəli. Çox olur. Bax, bu xüsusən də o insanlarda, qadınlarda şəkər yüksək olana çox qəşəng kömək edir. Bax, bu aslan pəncəsi. Yəni, qadın hormonlarını bəli, nizamlayır. Nizamlayır, bəli. Və eyni zamanda qanda şəkərin miqdarını aşağı salır. Bu da kasnıdır, kasnının kökləridir. Kasnının köklərindən də istifadə etmək olar, kasnının yarpaqlarından da istifadə etmək olar. O da həm qaraciyərin funksiyasını artırır, mədaltı vəzin və qanda şəkərin miqdarını azaldır. Həm lipid mübadiləsini qaydaya salır, həm də şəkər aşağı salır. Bax, elə bu 4 bitkidən alıb evdə qoymaq olar, hərəsindən bir 50 qram. Bağa yarpağı, nə bilim, onu bir vaxt türklər belə çox belə... Nəsə, mən eşitmişdim ki, o da... Çox dedilər sinirotu, qanda şəkərin... Hə, sinirotu odur, bağa yarpağıdır. Bəli, qanda şəkərin miqdarını salır. Sadəcə bir yığın var idi türklərin. Tərkibində bağa yarpağı da var idi, amma başqa şəkəri salan bitkilər vardı. Şəkəri salan əsas onlar idi. Sadəcə adını qoymuşdular. Zeytun yarpağı, tut yarpağı, bağa yarpağı. Bəli. Nə məsə bunlar... Bağa yarpağı çox xeyirli bitkidir, amma bunlar qədər qanda şəkərin miqdarını salmır. Bəli. İltihabı götürür, çox şeyə xeyirdir. Prostat vəzinin iltihabına da çox xeyirdir, yəni bütün orqanların iltihabına. Bir nəfər gəldi bir həftə əvvəl. Hə, o dedi ki, yoldaşın gətirmişdi. Şəkərin miqdarı qalxıb 600-ə, şəkər xəstəsidir. İnsulin qəbul eləyib. Xəstəxanada yatıb. Deyir, 20 gün yatdı, ancaq zoruna 500-ə düşdü. Düşmür bunun şəkəri. İnsulinin növlərini dəyişdilər, o növü, bu növü bütün təzyiq də qalxır. Qadın deyir ki, gəldim özüm evdə hirsləndim, başladım əlimə düşən, nəsə deyirdilər, tutun yarpağı, bağa yarpağı, üzüm yarpağı. Nə əlmə keçir, hamısını dəmlədim, Mixək içdim. Mixək də deyəsin. Mixək də yaxşıdır. Hə, saldım deyir 350-yə, amma 350-dən aşağı düşmür. Bəli. Bax, mən buna öz yanımdan, mən deyirəm ki, bədəndə bir gərginlik, durğunluq yaranır bəzən. Şəkər xəstələrində şəkər düşmür. Mən onda deyirəm onlara ki, siz şəkərin dərmanını artırmayın. Sadəcə bədənin hansı orqanındasa sizdə bir düyün yaranır. O düyün açmaq lazımdır. Bu mənim artıq neçə bu təcrübədən mən görürəm. Mən qadını sorğu-suala tutdum, gördüm ki, bunun əsas düyünü elə özü də dedi. Dedi, damarlarım donub, başım deyir, yaddaşım itib, əllərim deyir, soyur, buz kimi içir. Qan durulucu da içir, damar açıcı da içir, hər şey içir. Amma dərman buna gedib çatmır, kömək eləmir. Bir də yuxum yoxdur, yuxusu da qəti yoxdur. Mən ona nə etdim? Birinci növbədir. Şəkərin də əsas dərmanı yuxudur. Yuxu yatmayandan sonra bütün xəstəliklər hamısı şəkər düşməyəcək. Təbii ki, insan sinirlərini oyaq olur. Ona verdim yuxuya görə. Bir gözəl yığım düzəltdim və şəkərə görə də yığım düzəltdim. Və bir də mən deyirdim qan dövranı cöfəri. Bu adamın bildim ki, damarları ki, elə yuxusu da ona görə yoxdur. Qanı yaxşı çatdıra bilmir, başa da yaxşı çatdıra bilmir. Damarlarını açmaq üçün, kirəşdən təmizləmək üçün bax ona cöfər verdim. İnarsız 4-cü günü zəng elədi mənə də. Bugün artıq 4-cü gündür. Zəng elədi ki, bax 4-cü gündür içmişik, şəkər gəlib düşüb 120-yə. Bax normadadır. Mən də dedim, artıq siz dozanı mən yüksəklə verdim biraz, çox qatmışdım bax belə bitkilərdən. Hə, dedim, siz dozanı biraz azaldın. Hər gündə özlərinin var ölçmə aparatı. Hər gündə ölçün. Çünki insulin də vurdurur. Dedim, hər gündə ölçün, şəkər çox aşağı düşməsin. Hə, dedi, öz həkimimizin var endokrinoloqları, onun nəzarətinin altında olun da. Hə, dedi, yaxşı, hər şey yaxşıdır. Yəni, bəzən bu şəkər xəstələrində belə bir gərginlik olur. Bəzilərində əsəb problemi olur yuxusuzdan. Çoxunda. Bəzilərində, bəzən də olub ki, bir nəfər də rayondan gəlmişdi, bu çoxdan olub, neçə ilin söhbətidir. Bax, o da gəldi, dedi ki, şəkərim düşmür aşağı, nələr eləyirəm, şikayəti nədir? O dedi, bədəmdə səpkilər var, yediyim həzm olmur, iştah yoxdur, səpkiləri çoxdur. Mən onu test elədim və biorezonansdan keçirdim, gördüm, göbələklə bunun bağırsaqları doludur. Çünki şəkər xəstələri meyilli olurlar dəri xəstəliyinə, immunitet o qədər aşağı olur ki, göbələklər onlarda tez inkişaf eləyir. Yəni, göbələyən bir üç növü var idi bunda, hamısı yüksək dərəcə ilə çıxmışdı.
bir-iki dənə də qurt da çıxmışdı. Mən bunu ancaq verdim, hələ bədən təmizləyici. Sinirləri də çox ağrıyır. Bədən insana təmizləyici verdim, göbələyə qarşı cöfər verdim, o qurtlara qarşı və həzm sisteminə qarşı. Heç şəkərə qarşı hələ heç nə vermədim, çünki dərman içirdi. Onları içən kimi içdi, bir 15-20 gün düşdü normaya şəkəri, yenə öz dərmanı qəbul edirdi. Yəni, o dirənci axtarıb tapmaq lazımdır ki, bədəndə o nə qalıbsa, bax o gərginlik nədir, o gərginliyi götürmək lazımdır, onu müalicə eləmək lazımdır. Onda şəkər yenə normaya düşəcək, yenə şəkər xəstəlik deyil. Həyat tərzidir, pərhizi gözləmək lazımdır, biraz necə deyim, bax, bədbinlikdən uzaq olmaq lazımdır, nikbin olmaq lazımdır. Bir də gündə iki dəfə, heç olmasa yarım saat. Mən deməzdim, bəzilər deyir bir-iki saat. Bu lazımdır biraz sağlam adamlara. Yarım saat gəzmək lazımdır. Səhər yarım saat və axşam yarım saat təmiz havada. Danışmaq, gülmək, stresdən uzaq olmaq. Bax, onda şəkər xəstəlik deyil, doğrudan da... Danışmaq, gülmək bütün xəstəliyin dərmanıdır. Bütün xəstəliyin dərmanıdır. Bax, bunlardan istifadə etsin. Bayaq dedim, yarım çıx qaldı. Bunların hərəsindən bir xörək qaşığı götürür. Təmiz yumaq lazımdır, atırsan termosa, termosda qalır, sonra onu gün ərzində çay kimi içirsən. Çox gözəl, yəni həzmi də yaxşılaşdırır, şəkəri də aşağı salır, həm elə qara ciyər müalicəsi gedir, həm dəri, bu at pıtrağının yarpaqları, həm də dəri xəstəliyin dərmanıdır. Dəridə səpkilər, çivzələr, allergiyan dərmanıdır. Şəkər dirənçliyi olan, insulin dirənçliyi olan insanlar bunlardan istifadə edib, həmin normaya sala bilər. Bəli, bəli. Bunlardan istifadə etsinlər, bundan bir 20 gün, bir ay istifadə etsinlər, görəcəklər ki, normaya düşdü. O iki stəkanı gün ərzində. Məsələn, iş rejimində olan adamlar. Gəldi, işdən gələndə içir çay əvəzi, biraz keçir, 4-5 saat keçir, yenə bir içir, birini də səhər içsin, 3 dəfə içsin, geçsin. Ya heç olmasa 2 dəfə içsin. Tezdən termosda dəmləyib, həmən axşama qədər onu içə bilər. Artıq qaldı, qoysun soyuducuya, səhər qızdırıb içə bilər. Ulus xanım, çox xaşırdım. Gəlin bir də deyək, hərəsindən neçə qaşıq nə qədər? Hərəsindən bir xörək qaşığı. Yəni, bunlar iri doğrandığına görə mən bir xörək qaşığı deyirəm. Sizin bir qatımınız yoxdur mu? Elə o qatımı gələ sizdən alaq, rahat. Var, qatımın aldı. Yəni, ona qatımı yapalım. Var, fitodiabetdir. Fitodiabetdir, çox gözəl bitkidir. Mən orada nəyə nəzər almışam? Orada həm mən böyrəklərə qarşı da vurmuşam bitki. Niyə? Onun tərkibində biraz çoxdur. Həm qan dövranına görə bitki, bilirəm ki, şəkər xəstəliklərinin böyrəkdən də əziyyət çəkirlər, qan dövranında əsəbə görə də vurmuşam və şəkərin miqdarını salan bitkilər. Belə qarşım eləmişəm, bəziləri 2 aydan bir gəlirlər, ondan içirlər, sağlamlaşırlar. Yəni, o əlavə heç nəyə ehtiyac olmur. Bir də nədən istifadə etsinlər, bir dənə də yaxşı bunlara bir sirup deyim, şirə deyim istifadə eləsinlər, mövsümdür, şəkər xəstələri. Cincilim çox xeyirlidir, zəncirotu çox xeyirlidir, yenə də bu pitrağın yarpaqları. Bax, indi hamının həyətində cincilim də var, dağda, zadda bitir, çoluqda. Nə gözəldir, bu dəqiqə həm də zəncirotu da mövsümüdür. Bəli. Demək, cincilimdən biraz dərsinlər, selofana büküb soyuducuda bir 20 gün, bir ay saxlamaq olur. Eyni zamanda zəncirotunda, ya həyətində başsa ilə hər gün ondan götürsünlər. Hərəsindən biraz götürür, bir də bu at pıtrağının elə budaqlı, köklü təzəsini tapsınlar, qoysunlar soyuducuya. Biraz da bundan götürür, demək, bunun şirəsini çıxardır, blenderdən keçirir, şirəsini çıxardır 50 qram. 50 qram da kökün şirəsi. Onu da deyim ki, ən birinci yeri tutur şəkər xəstələrini kök şirəsindən içsinlər. Bəziləri deyir, şəkəri qaldırır, qaldırıb eləmir. İstifadə eləsinlər kök şirəsi. 50 qram da kök şirəsi, 50 qram su, bir çay qaşığı da zeytun yağı. Səhər-səhər ac qarına bunu qarın etsinləri. Deməli, o 3 otun şirəsi 50 qram, birlikdə şirəsi 50 qram. 50 qram kök şirəsi, 50 qram da su, bir çay qaşığı da zeytun yağı. Səhər ac qarına etsinlər. Çox gözəl təsir edəcək, bədəni möhkəmlədirir, əhval ruhiyyəni düzəldir. Ulduz xanım, çox sağ olun. Çünki həqiqətə mən sizə təşəkkürümü bildirirəm ki, çox gözəl məlumat verdiniz. Bu dəqiqə hər kəs bundan əziyyət çəkir, yəni şəkərli diabet xəstəliyindən əziyyət çəkir. Uşaqdan böyüyə yenə deyirəm. Və mən burdan üzümü tutub tamaşaçılara deyirəm ki, bu günləri gözləməyin ki, haranısa sizi incidir, haranısa sizi çökdürür və onda qaçasız yəni həkimə. Bunu nəzərə alın ki, bu günləri əl atıb yediyiniz qidaların hamısı kimyəvi qatqılarla zəngindir. Və mümkün də deyil ki, biz ondan uzaq duraq və gedək harada sağlam var onu alaq. Buna həm büdcəmiz imkan vermir, həm şəraitimiz imkan vermir. Özünüz özünüzün qədrini bilin, özümüz özümüzə çarə olaq. Görüşərik. Təşəkkürümü bildirirəm Podium Park geyim mağazasına. Bax, gördüyünüz bu gözəl, incə
geyimə görə, ünvanlar Memar Əcəmi metro stansiyasının yanı Hüseyn Bala Əliyev 2, digər ünvan Xırdalan Kristal 1A binası köhnə bazar ilə üzbəüz çatdırılmada mövcuddur. Şəhər daxili kuryer vasitəsi ilə bölgələrə isə poçt vasitəsilə həm də böyük endirimlər var. Hər birimiz bu endirimdən çalışaq ki, yararlanaq.